geri gəlmişkən Amerika Birləşmiş Ştatlarının Şimali Karolina ştatının Keri və Şarlottda şəhərlərində 28 may tarixi Azərbaycanın müstəqillik günü elan edib. Diasporla İş üzrə Dövlət Komitəsindən bildirilib ki, Keri şəhərinin méri Harold Vinebrecht və Şarlottda şəhərinin méri Alexander Lyles bununla bağlı bəyanat imza ediblər. Sənədlərdə Azərbaycanla mədəni, iqtisadi, elmi və təsir sahələrində əlaqələrin qurulmasında eləcə də Keri və Şarlottda şəhərlərindəki mədəniyyətlər arası anlaşmaya töhfə verən Azərbaycan icmasının fəaliyyətini yüksək qiymətləndirib. Mərlər yerli ictimaiyyəti bu bayrama qoşulmağa və Azərbaycan icmasının sevincinə şərik olmağa çağırıblar.